Azərbaycan tarixində mühüm rol oynamış tarixi şəxsiyyətə qarşı niyə hörmətsizlik edilir? Adının yazılması bunun bariz nümunəsidir. Sanki Nərman Nərmanovun ruhu Şirvan şəhərindən küsüb köç etmək istəyir. Nərman Nərmanovun adını daşıyan Şirvan şəhərində dövlət vəsaiti hesabına başa gələn parkın ağacları və digər yaşıllıqları baxımsızlıqdan quruyaraq məhv olur. 2013-cü ildə yenidən qurulan park belə getsə az bir zamanda baxımsızlıqdan öz gözəlliyini itirəcək. Hələ parkın girişində köhnəlmiş, süzülmüş, yüzlərlə övladımızın canını fəda etdiyi Azərbaycan bayrağından danışsaq, onda gərək parka nəzarət edən məmurlar bir anlıq vicdanları ilə baş başa qalıb anlasınlar ki, minlərlə igid oğullarımız bu üç rəngli bayrağın daim zirvələrdə dalğalanması üçün şəhid olublar. Media TV-yə təqdim edilmiş kadrlara görə qarşı tərəfi dinləməyə hazırıq.